ARB TV'nin Show News verilişinin növbəti müsahibi Müğənni Damla olub. İfası xəyanətə uğradığını etiraf edib. Xəyanət etməyən kişi yoxdur. Onların fitrətində var. Hər qadın kimi mən də xəyanətlə üzləşmişəm. Amma zamanla insan üçün hər şey adiləşir. Qadın hər zaman böyük-böyük danışır ki, bağışlamaram. Amma məqam olur ki, bağışlayırsan. Çünki sevgi qüruru əzib keçir. Damla ailə qurmaq istəyindən də danışıb. Bəzən ailə də arzulayıram. Müəyyən bir yaşdan sonra insan ailə istəyir. Qız uşaqlarını çox sevirəm. Bəzən istəyirəm, bəzən qorxuram. Haqqımda xeyirlisi, nə desə o da olacaq. Bilirəm ki, oğlum ailə qurmağına razı olmaz, icazə verməz.